Parlamentin keçmiş deputatı Gülər Əhmədova deputat mandatının ardınca hakim Yeni Azərbaycan Partiyasının partiya biletindən də məhrum edilib. Gülər Əhmədovanın yap sıralarından xaric edilməsi barədə qərar onun dərs etdiyi Bakı Dövlət Universitetinin Yeni Azərbaycan Partiyası ilkin rayon təşkilatı tərəfindən qəbul edilib. Gülər Əhmədova Azərbaycan Cinayət Məcəlləsinin 178.3.2 etibarından sui-istifadə etməklə başqasının iri məbləğdə əmlakının mənimsəmə maddəsi üzrə cinayət işində əsas fiqurdur. Cinayet işi sentyabrın sonunda onun Azərbaycan Beynəlxalq Universitetinin keçmiş rektoru Eşad Abdullayev ile söhbəti internetdə yayımlandıqdan sonra Bakı Prokurorluğu tərəfindən qaldırılıb. Onlar 2005-ci ildə parlament seçkilərində Eşad Abdullayevin deputat seçilməsi üçün rüşvətin məbləğini müzakirə ediblər. Eşad Abdullayev bildirib ki, Gülər Əhmədoviyə 1 milyon dollar verib və bu pullar Ramiz Mehdiyev üçün nəzərdə tutulub. Video görüntüləri yayımlandıqdan sonra Yeni Azərbaycan Partiyası sədrinin müavini Əli Əhmədov partiya adından Gülər Əhmədovanı kəskin tənqid edərək bildirib ki, o artıq parlamentdə Yeni Azərbaycan Partiyasını təmsil edə bilməz. Bundan sonra Gülər Əhmədova deputat mandatından imtina ilə bağlı ərizə yazıb və bunu istintaqa yardım etmək istəyi ilə əsaslandırıb. Ehtimal olunur ki, Gülər Əhmədovanın yapdan xaric edilməsi barədə qərara Eşad Abdullayevin yayımladığı növbəti video səbəb olub. Belə ki, həmin videoda Gülər Əhmədovanın rəfiqəsi Sevinç Babayevə bildirir ki, onlar Gülər xanımla birlikdə pulu Ramiz Mehdiyevə çatdırıblar. Gülər Əhmədovanın rəfiqəsi Ramiz Mehdiyevi Simic adlandırmaqla onun xəsislik etdiyini, pul mükafatı vermədiyini nəzərdə tutub. Bu söhbət Gülər Əhmədovanın partiya cəzası almasına səbəb olub. Yeni Azərbaycan Partiyasında 1-10 yox, yüzlərlə Gülər Əhmədovlar var. Və əslində mühakimə olması əsas qurumda elə Yeni Azərbaycan Partiyasının özüdür. Üçü qaldı son videolar. Bütün bunlar əlbəttə cəmiyyətin nə qədər məlum hadisələr kimi görünsə də, yəni faktlar kimi çox vəziyyətin hansı bir dərəcədə olduğunu, bu rəzalətin, sonra bu korrupsiyanın və ümumiyyətlə mövcud rejimin hansı bir mahiyyətə, təbiyyətə malik olduğunu əyani şəkildə basıb göstərmək baxımından fövqəladə, yəni əhəmiyyətli hadisələrdir və xüsusən yəni adam fikirləşdi ki, bəlkə də başqa bir cəmiyyətdə olsaydı bu hazır reaksiyalar olardı. Amma hesab eləmək və güman eləmək ki, bunlar təsirsiz ötüşübdür. Bax, mənə ki, kütləvi etirazlar, kütləvi etiraz istifadəyə şüarları ilə çıxışlar yoxdur. Amma bu indiki rejimin əsaslarına ciddi bir şəkildə zərbələr indirildi, sarsıdıbdır. Eşad Abdullayev dünən 6-cı gün Objektiv TV Skype vasitəsilə müsahibə verir və orada deyir ki, yeni videolar olacaq, davam edəcək bu videolar. Sizcə bu videolardan sonra hakimiyyət nəsə düşünülməsə bir addım atacaq? Yəni, hakimiyyətin atmaq istədiyi bu və bu vaxta qədər bu məsələ ilə bağlı atdığı addımlar məsələni örtbastır eləmək xarakterləşir. Yəni, bu açıq aydın görünür çünki məsələn, elə gedir, Əhmədovanın özünün bir şikayəti ilə əvvəzi ilə aldı, həbsdədi və ortada hələ bir sübut filan və yaxud rüşvət alınması faktı da yox idi. Bu alınmadı və məncə, yəni, prinsip etibarı ilə hakimiyyətin böhran əlamətlərindən biridir şübhəsiz bu cür hadisələr baş verir. Bunun biz analoğunu tarixdən çox gətirə bilərik. Müxtəlif dövrlərdə, müxtəlif dövlətlərdə və prinsip etibarı ilə dəhşətli tərəf oldu ki, hansısa bir diktatura sistemi, hansısa bir ideoloji, siyasi bir sistem kimi yox. Azərbaycan dövləti bir kriminal, bir çox aşağı səviyyəli bir cinayətkar qurum kimi görür. Hesab edirəm ki, bu əvvəl-axır da çox illər çəkməyəcək. O cümlədən bu videoların, bu uşaqların da təsiri ilə çox mühüm bir hadisələrin baş verilməsi gözlənilədi.